Azərbaycanlı para üzgüçü Vəli İsrafilov Paralimpiya oyunlarında bürünc medal qazanıb. 100 metr məsafəyə bras üsulu ilə üzmədə qüvvəsini sınayan idmançımız finişə 3-cü çatıb. Bununla da Vəli Parisdə keçirilən yarışda fəxri kürsünün 3-cü pilləsinə qalxıb. Qeyd edək ki, Tokyo 2020 Paralimpiyadasının da qalibi olan Vəli həm də dünya və Avropa çempionudur. Xatırladaq ki, avqustun 28-i başlayan 17-ci Paralimpiya oyunlarında paratiletlərimizdən Lamiyə Vəliyeva və Səid Nəcəfzadə ilə yanaşı parataekvandoçu İmaməddin Xəlilov turnirin qalibi olub. Digər parataekvandoçu Sabir Zeynalov Fransa paytaxtında fəxri kürsünün 3-cü pilləsinə qalxıb. Üzgüçümüz Roman Saleh isə gümüş və bürünc mükafatların sahibi olub.